Salam, axşamınız xeyir. Efirdə Qanundan Kənar, studiyada Toğrul Məmmədovdur. Bugünkü verilişimizdə görəcəksiniz. Yanan avtomobilin içərisində olan şəxsin xilas etmə əməliyyatı. Oğurluq edən dilənçilər. Mən mağazinin başını anlattım. Uşaqları çağırdım, uşaqlar gəldilər, kabilə uğradılar. Paytaxtda ağır hadisə baş verib, avtomobil qəfil alovlanıb, yanan maşının içərisində olan şəxs ağır xəsarətlər alıb, onu avtomobildən xilas edicilər çıxarıb. Xətai prospekti 16 ünvanında minik avtomobili yanmağa başlayıb. Hadisə yerinə dərhal Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub. Alovun ətraf əraziyə keçməsinin qarşısı alınıb. Maşının içərisində yanıq xəsarətləri alan şəxs aşkarlanaraq yanıq mərkəzinə çatdırılıb. Hadisə şahidlərinin dediyinə görə, həmin şəxs tüfeyli həyat tərzi keçirilmiş. O, avtomobili hər gün özünə sığınacaq seçirmiş. Nərmanov rayon polis idarəsinin əməkdaşları hadisə yerinə gəlib. Maşının sahibinin izahatı alınıb. Xəstəxanadan verilən məlumata görə, hadisə zamanı yanıq xəsarətləri alan şəxsin vəziyyəti ağırdır. Yanğının səbəbləri araşdırılır. Göysayda avtoxuliqanlıq edən sürücü həbs olunub. Vaz markalı avtomobildə etdiyi avtoxuliqanlıq hərəkətləri ilə hərəkət iştirakçıları üçün təhlükə yaradıb. Saxlanılan şəxs öz minik avtomobili ilə yol hərəkəti qaydalarını davamlı şəkildə pozub. Digər hərəkət iştirakçılarının və piyadaların həyatı üçün təhlükə yaradıb. Həmin şəxs barəsində məhkəmənin qərarı ilə sürücülük hüququ bir il müddətində məhdudlaşdırılmaqla 20 sutka inzibati həbs olunması qərarı qəbul edilib. Şəmkirdə oğurluq və dələduzluq edən şəxslər saxlanılıb. Qapıya dilənçi kimi gələn şəxslər evdə heç kim olmayanda oranı oğru kimi tərk ediblər. Girdik mağazinə. Mən mağazinin başını anlattım. Uşaqları çağırdım, uşaqlar gəldilər, kabilə uğradılar. Apar koydular maşına. Mən də təzələn də mağazin içində biraz al verəyib, pulunu verdim. Gəldim, otdum maşına. Sürdüm, getdim evə. Evdə kabeli yandırdıq. Qardaşım apardı, sattı. 150 manata. Adətən dilənçi gördükdə onlara pul verirdiksə, bu dilənçi və avaralar Şəmkirdə mağazadan oğurluq etməkdə şübhəli bilinirlər. Onlar inşaat mağazasında satıcının diqqətini yayındırmaqla elektrik naqillərini oğurlayıblar. Dəstə 4 nəfərdən ibarət idi. Onların ikisi saxlanılsa da, digər ikisinin axtarışı davam edir. Yaxınlaşırdım meyvə tərəvə satanlara ki, bütün pulum var. Yəni, mal sifariş edirdim ki, bu qədər mal çəkin. Güya başqa dükana da zakaz vermişəm, onu da götürüb gəldim, xırdanız var mı, yüz milyonu, hər var. Götürürdüm ki, verib malı gəlib, qaytaracağım sizin bunu. Götürüb çıxıb gedirdim. Bu şəxsə Şəmkir və Ağstafa rayonlarında vətəndaşlardan pul xırdalamaq adı ilə dələduzluq etməkdə şübhəli bilinərək saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir. Qubada şübhəli şəxslərdən külli miqdarda narkotik vasitə aşkarlanıb. Rayona qonaq gələn Şamaxı rayon sakini saxlanılıb. Həmin şəxsin üzərinə keçirilən baxış zamanı 6 kilogramdan artıq narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Keçirilən digər əməliyyat axtarış tədbirləri ilə daha 2 nəfər saxlanılıb. Həmin şəxslərin üzərinə baxış keçirilən zaman xeyli miqdarda narkotik vasitə olan marixuana aşkar olunaraq götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb. Məhkəmənin qərarı ilə hər üç şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Narkotik vasitədən satışımda günahkar olmuşam. Satışına məşğul olmuşsunuz? Bəli, narkotik vasitədən satışım. Peşmansız tutduğunuz əmələ görə? Əlbəttə ki, az üçlü şahmağım var. Narkotik vasitəyi saxlamışam. Peşmansız tutduğunuz əmələ görə? Tutulmuşuz, reisimsiz. Narkotik vasitədən nə məqsədən daşıyordunuz üzərinizdə? Fabrisiyan. Nərmanov rayonunda polisin son 2 ayda narkotiklərlə bağlı keçirdiyi əməliyyatlar zamanı 54 nəfər saxlanılıb. Onlardan ümumilikdə 17 kilogramdan artıq narkotik vasitələr aşkarlanıb.
Nərmanov rayonunda sosial şəbəkələrdə müxtəlif şirinlikləşdirici vədlər müqabilində narkokuryerliyə cəlb olunan 54 nəfər saxlanılıb. Barələrində cinayət işi başlanılıb. Saxlanılan şəxslərdən ümumilikdə 8 kilogram, o cümlədən 3 kilogram heroin, 4 kilograma yaxın marihuana və 1 kilogram metamfetamin aşkar edilib. Saxlanılan şəxslər ifadələrində sosial şəbəkələr vasitəsilə tanış olduqları xarici ölkələrdə, əsasən İran İslam Respublikasında yaşayan narkotacirlərin təsiri altına düşərək, onların müxtəlif şirinlikləşdirici vədləri müqabilində Bakı şəhərində narkokuryerlik təklifi ilə razılaşdıqlarını bildiriblər. Aşkar edilən faktlarla bağlı idarənin istintak şöbəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Qeyd edək ki, Nərmanov rayon polis idarəsinin əməkdaşlarının son dövrdə keçirdikləri əməliyyatlar zamanı ümumilikdə 17 kilogram, o cümlədən 9 kilogram heroin və digər güclü təsir edici narkotik vasitələr qanunsuz dövriyyədən çıxarılıb. Ötən gün ərzində törədilmiş 82 cinayətin üstü polis əməkdaşları tərəfindən isti izlərlə açılıb. Axtarışda olduğuna görə 139 nəfər saxlanılaraq aidiyyət üzrə təhvil verilib. Əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 30 silah sursatla bağlı 7 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 53 nəfər saxlanılıb. Mayın 11-də saat 21:45-də sərhəd qoşunlarının Horadi sərhəd dəstəsinin xidməti ərazisində naməlum şəxsin İran İslam Respublikasından Azərbaycan Respublikası istiqamətində dövlət sərhəddini pozması müşahidə olunub. Sərhəd naryadı tərəfindən dayan əmrinin verilməsinə və havaya xəbərdarlıq atəşinin açılmasına baxmayaraq, relyefin mürəkkəbliyindən istifadə edən sərhəd pozucusu geriyə İran ərazisinə qaçıb. Keçirilmiş sərhəd axtarışı və əməliyyat tədbirləri nəticəsində ümumi 8 kilogram narkotik vasitə marixuana aşkar olunaraq götürülüb. İki qonşunu bir araya gətirən səbəb mənzil kommunal istismar sahəsinin rəisi ilə razılığa gələ bilməmələridir. Bəs buna səbəb nədir? Məsələni əməkdaşımız Hürü Əliyeva araşdırıb. Mənzil kommunal istismar sahəsi ilə qonşular üz-üzə qalıb. Buna səbəb qonşulara Suraxan rayonu 62 saylı mənzil kommunal istismar sahəsinin onların xəbəri olmadan akt tərtib etməsidir. Söhbət Suraxan rayonu yeni günəşli V yaşayış sahəsi ev üçün 6-cı və 7-ci mərtəbələrində yaşayan sakinlərindən gedir. Daha dəqiq 5-ci mərtəbədə yaşayan ev sahibi mənzilinə su sızması zamanı dəyən zərəri qarşılamaq üçün sığortaya müraciət edib. Elə hər şey bundan sonra baş verib. Deyirlər ki, təxminən 3 ay əvvəl onlara 5-ci mərtəbədə yaşayan sakinin mənzilinə su sızması nəticəsində şikayətçi olan mənzil sahiblərinə cərimə yazılıb. Özü də evə heç bir baxış keçirilmədən, hətta Fərid Hüseynova 2 dəfə cərimə yazılıb. Birində 110 manat, digərində isə 150 manat. Mən də onlara soruşdum ki, mənim evimə gəlmədən, bunu təyin eləmədən nə tər siz aktı göndərə bilərsiniz, qeyri-qanunsuz. Dedilər, biz sizin evinizdə olmuşuq, amma olmayıblar. Və mən onlardan xahiş elədim ki, mənə tələb edəsiniz ki, evdə olmağım barədə bir məktub arayış verəsiniz. Onlar onu da mənə təqdim eləmədilər. 41-ci mənzilin sahibi Ruslan Abuşova isə mənzilinə baxış keçirilmədən 108 manat cərimə yazılıb. 6-cı mərtəbədə yaşayan qonşu deyir ki, 7-ci mərtəbədə yaşayan Ruslan Abuşovun mənzilindən mənim mənzilimə su tökülməyib. Belə olan halda bizim mənzillərimizdən 5-ci mərtəbəyə necə su tökülə bilər? Biz də bunlara soruşanda ki, bu qeyri-qanuni akt necə peyda olub, deyir ki, biz sizin evinizə gəlmişik, siftə dedik ki, gəlmişik, biz də danışdıq ki, qardaş gəlməmişsiniz də bizim evimizə. Cavad bəy bizə bildirdi ki, ola bilər, səhifdir, indi nəsə olub, onun mühəndisləri səhif eləyiblər falan. Sonra gah belə deyir, adam gah söhbəti deyir ki, yox belə olmayıb, gəlmişik. Amma fakt ki, bizim evimizə bu barədə heç kim gəlməyib, bizə heç bir məlumat bildiriş verilməyib ki, sizdən qonşuya su axıb. Qonşuların şikayəti əsasında üz tutduq Suraxan rayonu 62 saylı mənzil istismar sahəsinə. Sahə rəisi deyilənləri təqzib etdi. Andaman etdi ki, mənzil istismar sahəsinin əməkdaşları sözgedən ünvanda olub və bundan sonra məsələni aktlaşdırıblar. Onu da öyrəndi ki, məlum hadisə əslində 2021-ci ildə olub. Sığorta isə zərərin miqdarını indi hesabladığından cərimələr də indi qonşulara gəlib. Sahə nəzarəti bir də mühəndisimiz, mütəxəssisimiz olub, orada baxış keçirdilər. Baxış keçirilməmiş akt verə bilmərik. Bu baxış zamanı aşkar olunub və bu aktda, yəni baxış aşkar olduğunu zaman, su axıntısı aşkar olduğunu, baxış keçirildiyi zaman akt verilir. Yəni aktı öz başına heç nəyə əsasən verilməyib və sığortanın birinci növbədə sığortanın göndərdiyi sorğuya əsasən baxış keçirilib və aktlaşdırılıb. İndi kimin haqlı, kimin haqsız olduğunu isə ancaq məhkəmə müəyyən edə bilər.
Millət vəkilinin kollec tələbələrinə əskərlikdən möhlət hüququnun verilməsi təklifi paytaxtda pomidorun baha olmasının səbəbi İTV Xəbərin 20:00 buraxılışında. Belə, bugünlük və bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə bazar ertəsi saat 19:45-də yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.